su qıtlığından insanların yaradıcılığı budur. Yəni bunu eləyirlər. Bu zulümlərə qatlaşırıq biz. Özdə bu problem tək burada yox, hər obada var. Vurduqlar arteziyan da çıxmır heç biri. İnsanların öz, nə bilim, öz güclənə deyim mi, öz köşkdən sudan çıxarlar da öz vəziyyət. Qax rayonu Almalı kəndinin Qaraqamış obasının sakinləri susuzluqdan əziyyət çəkir. Sakinlərin sözlərinə görə kənddə su quyuları qazılsa da quyulara su gəlmir. Qaraqamış obasında hal-hazırda 7 su quyusu olsa da onlardan cəmi birisi işlək vəziyyətdədir. Bizim Qaraqamışın durumu, növbəli çənlər, bulaqda da suyun təzyiqi sıfır. İnsanlar ən yarım ton çəni saat yarım, 2 saatə doldura bilmirlər. Bulaq burana gedib çayçıların arxasına veşli yerlərə vurulur bulağı. Suyun təzyiqini de göstərək. Bu suyla, bu suyla çən mi dolar? Çən mi dolar? Allah nə tər olur, bunun dərman nə tər olur? Hökumət bilər. Bələdiyə bilər, bələdiyə bilər. İcra, bələdiyə. Qaramışa düşən bulağı başqa yerə aparırlar. Elə bil, Afrika ölkələrdir. Hələ də, inan abı, şeydir də bura. Aşağı oba gedir də, yox, cəhəri mi? Cəhəri də, küçədəki şeylərdə, evlərdə, 8-10-undan ən az bir istəyən var. Budur, budur mu bu inkişaf ki? İşlərim bas qırır da inkişafa. Dostlar, bunun adı xalq yaradıcılığı. Sözdə demədim. Bizim kəndimizdə su qıtlığından insanların yaradıcılığı budur. Yəni bunu eləyirlər. Bu zulümlərə qatlaşırıq biz. Özdə bu problem tək burada yox, hər obada var. Valla. Vurduqlar arteziyan da çıxmır heç biri. İnsanların öz, nə bilim, öz güclənə deyim mi, öz köşkdən sudan çıxarlar da öz vəziyyət.